Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bir saylı kliniki tibbi mərkəzdə müalicə olunan hərbçilərlə görüşmək üçün bura gəldilər. Əziz hərbçilər, vətən müharibəsi başa çatdı. Azərbaycan bu müharibədə parlaq qələbə qazandı. Torpaqlarımız işğal altından azad oldu. İşğalçıları torpaqlarımızdan qovmuşuq. Mən gəlmişəm ki, bu parlaq qələbə münasibəti ilə sizi şəxsən təbrik edim. Sizə öz təşəkkürümü bildirim, Azərbaycan xalqının təşəkkürümü bildirim ki, siz qəhrəmancasına döyüşərək düşmənin torpaqlarımızdan qovulmasında müstəsna xidmətlər göstərmişsiniz. Yaralanmışsınız, öz həyatınızı risk altına atmışsınız, böyük şücaət göstərmişsiniz. İkinci Qarabağ müharibəsi tarixdə Azərbaycanın şanlı qələbəsi kimi qalacaq. Bu qələbənin qazanılmasında bütün xalqımız birlik, həmrəlik göstərmişdir. Bütün atılan addımlar bir məqsədi güdürdü ki, qısa müddət ərzində az itkilərlə düşmənə elə sarsıdıcı zərbə vuraq ki, düşmən məcbur olub torpaqlarımızdan çıxsın. Və döyüş meydanında qazanılmış qələbələr siyasi müstəvidə də qələbənin qazanılmasını şərtləndirdi. Əgər döyüş meydanında biz bu qələbəni qazanmasaydıq, inanmıram ki, işğalçı qalan torpaqlardan çıxacaq. Necə ki, 30 ilə yaxın torpaqlarımızı müxtəlif yollarla işğal altında saxlamağa can atan düşmən bu işğalı əbədi etmək istəyirdi, danışıqlar yolu ilə də heç bir nəticəni biz əldə edə bilməzdik. Biz bu müharibəni şəhidlərimizin canı qanı bahasına, hərbçilərimizin rəşadəti hesabına, dövlətimizin siyasəti hesabına qazanmışıq. Mən xahiş edirəm ki, vətən müharibəsində şəhid olmuş bütün bizim bacı qardaşlarımızın xatirəsini bir dəqiqə sükutlə yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah sizə şəfa versin. Allah bütün yaralı əskər zabitlərimizə şəfa versin. Bu qələbə Azərbaycan tarixində əbədi qalacaq. Çünki həm döyüş meydanında, həm danışıqlar masası arxasında biz istədiyimizə nail ola bildik. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa şəhərlərini hərbi güc hesabına azad edə bilmişik. Bayrağımızı o torpaqlara sancmışıq. Bayrağımızı dalğalandırmışıq. Və bugün bütün dünya gördü Azərbaycanın gücü nədən ibarətdir? Həm siyasi sahədə, həm hərbi quruculuq sahəsində, hərbçilərimizin peşəkarlığı sahəsində biz üstünlüyü müharibənin ilk günlərindən əldə etdik. Və ardıcıllıqla bu son hədəfə qədər uğurla irəliləmişik. Döyüşlər şiddətli xarakter almışdı. Düşmən müqavimət göstərirdi. Bunu da hər kəs bilsin. Bu 44 gün ərzində əldə edilmiş qələbə bizim hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı hesabına qazanılır. Düşmən öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxmaq istəmirdi. Və siz bu döyüşlərdə fəal iştirak edən insanlar yaxşı bilirsiniz ki, 30 il ərzində hansı istehkamlar qurmuşdular.
o istihkamları yarıp keçmək, o müdafiə xətlərini dəf etmək çox böyük qəhrəmanlıq və hərbi peşəkarlıq tələb edirdi. Bir də ki, o bölgənin coğrafiyası özlüyündə bir istihkamdır. Şuşa alınmaz qala sayılan bir şəhərdir. Pənah Əli xan o şəhəri elə salmışdı ki, maksimum dərəcədə Şuşa sakinlərini düşməndən mühafizə edə bilsin. Şuşanı bir neçə gün ərzində az itkilərlə və şəhərə böyük zərər vurmadan almaq böyük peşəkarlıq, rəşadət rəmzidir. Düşmən 30 il bu torpaqlarda hazırlıq işləri görür. Və bu hazırlıq işləri onu göstərir ki, öz xoşu ilə torpaqlarımızdan çıxmaq istəmirdi. Əgər istəsəydi, nə üçün bu qədər vəsait ayırırdı bu məsələlərə? Onu göstərir ki, bütün bu dövr ərzində, 30 ilə yaxın dövr ərzində düşmən sadəcə olaraq bizi aldadırdı, vasitəçiləri aldadırdı ki, onlar bizim torpaqlarımızdan çıxacaqlar. Bu yalan idi və döyüş meydanında mövcud olan mənzərə bunu təsdiqləyir. Eyni zamanda işğaldan azad edilmiş torpaqların mənzərəsi onu göstərir ki, bu düşman Azərbaycan xalqına nifrət hissi ilə yaşayır. Əks təqdirdə bütün binaların sökülməsinə nə ehtiyac var? Demək olar ki, işğaldan azad edilmiş ərazilərimizin 99%-ində bütün binalar dağıdılır. Yaşayış binaları, məktəblər, xəstəxanalar, ictimai binalar, tarixi abidələr, əcdadlarımızın qəbirləri, məscidlərimiz. İndi bu görüntüləri biz yayırıq. Mətbuatda hər kəs bunu görə bilər. Bu vəhşilikdir, vandallıqdır. Bu hərbi cinayətdir. Düşmən hərbi cinayət törədi. Və artıq göstəriş verilib ki, dəymiş ziyanın hesablanması, onun uçotu təmin edilsin. Artıq qruplar səfərbər edilib. Beynəlxalq ekspertlər dəvət ediləcək. Beynəlxalq ekspertlərin iştirakı ilə bütün dağıntıların maddi və mənəvi ziyanı hesablanacaq. Və biz həm insanlar fərdi qaydada, eyni zamanda mütəşəkkil qaydada düşməni beynəlxalq məhkəmələrə verəcək. Onlar təzminat ödəyəcəklər, öz çirkin əməllərinə cavab verəcəklər və cavab verirlər. Biz çalışırdı ki, bu məsələ sülh yolu ilə həll olunsun. O cümlədən mən 17 il ərzində ölkə başçısı kimi çalışırdım ki, sülh yolu ilə məsələ həll olunsun. Və bu məsələnin uzadılmasının əsas səbəbi də budur. Bir də ki, beynəlxalq vasitəçilər bizi inandırırdılar ki, sülh yolu ilə bu məsələ həll oluna bilər. Ancaq son bir il ərzində görəndə ki, bizi sadəcə olaraq aldadılar. Sülh prosesi demək olar ki, iflic vəziyyətinə düşmüşdür. Ermənistanın yeni rəhbərliyi qəbul edilməz və zərərli addımlar və ifadələrlə faktiki olaraq danışıqlar prosesini məhv etmişdir və son aylar ərzində bunu heç də gizlətmirdi. Nümayişkəranə elə addımlar atılırdı ki, həm bizə, həm bütün dünyaya göstərsinlər ki, işğal edilmiş torpaqlar işğal altında qalacaqlar əbədi. Onlar müxtəlif xəritələr dərc etmişdilər. Bu xəritələrdə dırnaqarası Dağlı Qarabağ Respublikasının sərhədlərini müəyyən etmişdilər. O sərhədlərin içinə bütün işğal edilmiş torpaqlar da daxil idi. Onlar bizim tarixi şəhərlərimizin adlarını dəyişdirmişdilər. Yeni eybəcər adlar vermişdilər. Bütün kəndlərimizin adlarını dəyişdirmişdilər. Tarixi, mədəni irsimizi silmək istəyirdilər. Xaricdən erməniləri Şuşaya gətirib məskunlaşdırmaq istəyirdilər.
yeni kommunikasiyaların çəkilişi, yolların çəkilişi nəticəsində o məskunlaşmanın xüsusilə araz boyu yerləşən rayonlarda o məskunlaşmanın sürətləndirmək istəyirdilər. Xaricdə yaşayan ermənilərin maliyyə və siyasi dəstək hesabına bir neçə ölkədə bəzi bələdiyyələr artıq dırnaq arası Dağlı Qarabağ Respublikasını tanınması haqqında qərarlar qəbul etmişdir. Bütün bunlar nəyi göstərir? Bütün bunlar onu göstərirdi ki, onlar hesab edirlər ki, bax, bu yollarla həm işğalı qanunləşdirəcəklər, həm qondarma kriminal qurumunun tanınılması istiqamətində uğurlar qazanacaqdır. Biz görəndə ki, bizi sadəcə olaraq aldadırlar, bizi təhqir etməyə çalışırlar, bizim müqəddəs yerlərimizi təhqir etməyə çalışırlar, biz sözümüzü dedik və mən bunu gizlətmirdim. Bütün bu dövr ərzində, 17 il ərzində demişdim ki, əgər sülh yolu ilə bu məsələ həll olunmasa, hərbi yolla bunu həll edəcək. Kim nə deyir desin, bugün də eyni fikirdəyəm, eyni sözlərimi deyirəm. Bu 44 gün ərzində nə qədər mənə zənglər oldu, nə qədər siqnallar göndərildi ki, dayanın, dayanın. Deyirdim ki, şərt qoyuram düşmən qarşısında, çıxsın torpaqlarımızdan, biz dayanaq. Bəyanat versin ki, çıxıram, biz dayanaq. Cədvəl versin, tarix versin, biz dayanaq. Amma düşmən hesab edirdi ki, bizim uğurlu hücumumuzu qarşısına ala bilər. Artıq birinci həftələrdən sonra dərk elədilər ki, bizim qabağımızda dura bilməyəcəklər. Ona görə beynəlxalq ictimaiyyətə müraciət etməyə başladılar daha fəal şəkildə. Ki, beynəlxalq təşkilatlar, bəzi ölkələr bizi dayandırsınlar. Mən isə deyirdim ki, heç kim bizi dayandıra bilməz, sona qədər gedəcək. Paşinyan şərtlərimi qəbul etməli, bəyan etməlidir ki, filan tarixdə filan rayonlardan çıxır və buna nail olduq. İmzalanmış birgə bəyanat faktiki olaraq Ermənistan üçün kapitulyasiya aktı idi. Necə ki, vaxtı ilə İkinci Dünya Müharibəsi başa çatandan sonra Hitlerin əlaltıları, müttəfiq ölkələrin hərbi rəhbərlərin qarşısında kapitulyasiya aktını imzalamışlar. Mən də deyirdim ki, eyni qaydada Paşinyan canlı formatda, video konferans şəklində kapitulyasiya aktını imzalamalıdır. Amma açığını deyim, ondan sonra Rusiya Prezidenti Vladimir Putin məndən xahiş etdi ki, mən bu məsələdə çox da təkid etməyim. Və mən hesab etdim ki, onsuz da Paşinyan kifayət qədər alçaldıldı, öz çirkin əməllərinə görə cəzalandırıldı, faktiki olaraq diz çöktü, mənim bütün şərtlərimi qəbul etdi və imzalanmış bəyanatda Ağdam, Laçin, Kəlbəcər rayonlarından işğalçı qüvvələrin çıxarılmasının cədvəli də təsdiq olundu. Dedim, etiraz eləmirəm. Geçsin, dedim. Harada istəyir imzalasın. Bir qaranlıq bir otaqda, bir ambarda, kameralardan uzaq bir yerdə imzalasın. Və belə də oldu. Mənim və Prezident Putinlə imzalama mərasimini bütün Azərbaycan xalqı gördü. Paşinyan, sən harada imzalamışsan bu sənədi? O qədər də əhəmiyyətli deyil. Çünki indi onu tapmaq mümkün deyil. Heç kim də soruşa bilməz. Ay Paşinyan, sən harada bunu imzalamışsan? Biz bir daha gücümüzü göstərdik. Xalqımızın birliyini göstərdik. Göstərdik ki, heç bir qüvvə bizim qabağımızda dura bilməz. Heç bir qüvvə bizi haqq yolumuzdan döndərə bilməz. Və bu tarixi missiyanı siz icra eləmişsiniz. Azərbaycan əskəri, Azərbaycan gizli, Azərbaycan zabiti icra edir. Bizim əlbəttə ki, güclü ordumuz var. Texniki təchizat da yüksək səviyyədədir.
Bütün dünya gördü ki, hansı biz texniki imkanlardan istifadə edirik. Və onu da deyə bilərəm ki, bugün bizim əldə edilmiş qələbə və hərbi əməliyyatlar həm texniki imkanlar baxımından, eyni zamanda operativ əməliyyatların hazırlanması və icra edilməsi baxımından öyrənilir bütün dünyada. Bu yeni nəsil müharibə üsuludur. Harada ki, planlaşdırma, texniki təchizat, texnologiyaların tədbiqi, əməliyyatların düzgün planlaşdırılması və həyata keçirilməsi, hərbçilərimizin döyüş qabiliyyəti və mənəvi ruh birləşir, vəhdət təşkil edir. Ancaq mən bunu artıq bir neçə demişəm, bu qələbəni qazanan bizim texniki vasitələr yox, bizim əsker zabitlərimizdir. Onlar qarış-qarış bu torpağı düşməndən azad edə-edə bu qələbəni, bu səfəri xalqımıza nəsib etdilər. Ona görə bu qələbənin birinci qəhrəmanı Azərbaycan əskəridir, Azərbaycan zabitidir və hər kəs bunu bilməlidir. Biz sübut etdik ki, biz böyük xalqıq. Biz sübut etdik ki, biz həmrəlik göstəririk, birlik göstəririk və bu birlik onsuz da cəmiyyətdə var idi. Ancaq bu zəfərdən sonra bu daha da yüksək səviyyə qalxdı. Və bu birlik bizə imkan verəcək ki, işğaldan azad edilmiş torpaqları biz yenidən həyata qaytaraq, məcburi köçkünlərimizi o yerlərə maksimum qısa müddət ərzində qaytaraq və Qarabağ bölgəsi, tarixi, gözəl diyarımız yenidən elə bil ki, doğulacaq, yenidən canlanacaq, dirçələcək və Qarabağ Azərbaycanın ayrılmaz hissəsi olan və ən gözəl güşələrindən biri olan əsl cənnət məkanına çevriləcəkdir. Xalqımızın duyğularını təsəvvür etmək çətindir. Mən bu günlərdə hər gün minlərlə məktub alıram və sevinclə dolu, minnətdarlıqla dolu, qürur hissi ilə dolu məktublar məni də oradan da çox duyğulandırır. Və bugün bizim televiziya kanallarımız, internet saytlarımız uzun illər məcburi köçkün həyatını yaşamış insanları da onların duyğularını, onların sözlərini ictimaiyyətə təqdim edəndə ən çox sevinən onlar tərəfindən deyilən ifadəni mən bildirmək istəyirəm. Deyir ki, artıq mən qaçqın deyil. Bilirsiniz bunu demək. Bu bəlkə də ən belə xoşbəxt, necə deyirlər, anların təzəxürüdür. Həm bu insanların həyatında, həm bizim hamımızın həyatında, mənim həyatımda. Deyir ki, mən artıq köçkün, qaçqın deyiləm. Onlar da bu daşı öz ətəyindən tökmək istəyirdilər. Onlar da bu mənfur düşmən tərəfindən bizə yapışdırılmış belə bu ifadədən öz canlarını qurtarmaq istəyirdilər. Və bu gün gəldi. Əziz, keçmiş köçkünlər, siz artıq köçkün deyilsiniz. Onlara mənim müraciətim, bax, bizim qəhrəman əskər zabitlərimizin huzurunda müraciət edərək deyirəm, siz köçkün deyilsiniz, siz qayıdırsınız, biz sizi qaytaracağıq. Bax, burada oturanlar və minlərlə bizim əskər zabitlərimiz sizi qaytarır öz doğma, dədə-baba torpaqlarına. Biz isə Azərbaycan dövləti əlimizdən gələni edəcəyik ki, sizi tezliklə qaytaraq. İlk növbədə əlbəttə təhlükəsizlik tədbirləri görülməlidir. Mənfur düşmən o bölgələrdə hər yerə demək olar ki, minalar döşəyib. İndi minalardan təmizləmə prosesi getməlidir. Biz indi beynəlxalq təşkilatları da cəlb edəcəyik. Çünki qısa müddət ərzində bunu etmək üçün bizdə daxildə imkanlar məhduddur. İlk növbədə təhlükəsizlik, ondan sonra infrastruktur, ondan sonra bütün başqa bərpa məsələləri də öz həllini tapacaq. Və eyni zamanda bu 44 gün ərzində bildiyiniz kimi düşmən öz acısını, öz məğlubiyyətini mülki vətəndaşlardan almaq istəyirdi. Onlardan çıxartmaq istəyirdi və bunun nəticəsində 93 mülki şəxs həlak oldu. 400-dən çox mülki şəxs yaralandı.
3000'den çox bina ya dağıldı, yandı ya da ki ziyan gördü. Və mən artıq göstəriş vermişəm, bölgələrə qruplar göndərilir, vurulmuş ziyan hesablanır. Bütün dağılmış evlər dövlət hesabına hamısı yenidən tikiləcək. Bütün zərər görmüş evlər dövlət tərəfindən bərpa ediləcək. Vətəndaşlarımızın itirilmiş mülkiyyəti bərpa ediləcək. İtirilmiş ev heyvanları vətəndaşlara veriləcək. Yəni bizim vətəndaşlarımız tam əmin ola bilərlər ki, bütün itirilmiş mülkiyyət bərpa ediləcək. Və onlar üçün tikiləcək evlər, mən söz verirəm ki, əvvəlki evlərdən daha yaxşı olacaq, daha keyfiyyətli olacaq, daha geniş olacaq. Biz bunu edəcəyik. Bizim üçün xalqımızın rifahı, təhlükəsizliyi birinci məsələdir. Ancaq bu dövr ərzində mənim üçün ondan da vacib məsələ torpaqlarımızın qaytarılması idi. Ərazi bütövlüyümüzün bərpası idi. Bayrağımızı Şuşada ucaldılması idi. Bütün başqa işğal altında olan torpaqlarda bayrağımızın qaldırılması idi. Buna nail olduq. Və biz bu tarixi anları yaşayırıq. Görürsünüz ki, necə küçələrdə insanlar bu bayramı qeyd edir. Bütün Azərbaycan bunu qeyd edir. Bütün dünya Azərbaycanlıları qeyd edir. Qardaş Türkiyədə bizdəki kimi bu bayram qeyd olunur. Bu da təbiidir. Çünki biz bir millət, iki dövlətik. Və bu günlər ərzində dəfələrlə əziz qardaşım Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğana öz təşəkkürünü bildirmişəm. Dünən də telefonla danışmışdıq. Yenə də təşəkkürünü bildirdim. Türkiyənin dəstəyi, siyasi və mənəvi dəstək bu qələbənin qazanılmasında çox böyük rol oynamışdır. Çünki ilk saatlardan rezident qardaşımın sözləri ki, Azərbaycan tək deyil, Türkiyə onun yanındadır, bir çoxları bu münaqişəyə müdaxilə etmə cəhdlərini alt üst etdi. Və bütün bu dövr ərzində həm Cumhurbaşqanı, həm nazirlər, vəzifəli şəxslər daima bizə öz dəstəyini ifadə etmişdir. Və görürsünüz, nə qədər heyətlər gəlir. Hər həftə demək olar ki, bir neçə Türkiyədən heyət gəlir və bizə dəstək və həmrəylik nümayişi Azərbaycan xalqı tərəfindən yüksək qiymətləndirilir. İndi həyatımızda yeni dövr başlayır. Bu dövr ölkəmizin xoşbəxt gələcəyini təmin edəcək. Sizin həyatınızda yeni dövr başlayır. Siz yaralanmışsınız, amma bilin ki, biz sizi sağalacaq. Ən ağır yaralanmış hərbçilərimizi həyata qaytaracaq. Bizim həkimlərimiz gecə gündüz indi çalışırlar. Ondan sonra normal həyata qayıtmaq üçün bütün lazımı tədbirlər görüləcək. Bilirsiniz ki, Mehriban xanımın şəxsi təşəbbüsü və nəzarəti altında birinci Qarabağ müharibəsində əlini, qolunu, ayağını itirmiş hərbçilərimiz üçün müasir protezlər gətirilir. O protezlər yəni istifadə edib insanlar futbol da oynaya bilərlər. Bütün bunlar təmin ediləcək. Siz əmin ola bilərsiniz. Və sizin gələcək həyatınızda mən bəri başdan bütün dövlət qurumlarına, özəl şirkətlərə müraciət edirəm ki, hərbçilərimizi qəhrəmanlıq göstərmiş, yaralanmış hərbçilərimizi işlə təmin etmək üçün xüsusi addımlar atılacaqdır. Biz bunu daim nəzərdə alacağıq. Şəhid ailələrinin problemlərinin həlli, öz həllini tapacaq. Biz demək olar ki, növbədə dayanan əksər şəhid ailələrimizin məişət problemlərini həll etdik. Bu il 1500 şəhid ailəsi dövlət tərəfindən evlərlə, mənzillərlə təmin ediləcək. Bax, bugün burada göstəriş verirəm bizim bütün adiyyəti qurumlarımıza ki, ikinci Qarabağ müharibəsi, vətən müharibəsi adlandırdığımız müharibədə şəhid olmuş insanların yaxınlarına qısa müddət ərzində həm maddi dəstək göstərilməlidir,
Eyni zamanda onların indi uçotu aparılır, dəqiq uçot aparılandan sonra onlara mənzillərin, evlərin verilməsi təmin ediləcəkdir. Mən bütün bu 44 gün ərzində ondan qabaq və ondan sonra döyüş meydanında, arxa cəbhədə qəhrəmanlıq göstərmiş hərbçilərimizi təltif edəcəm. Artıq müvafiq göstəriş verilibdir. Mən artıq göstəriş vermişəm və sizin qarşınızda bunu bəyan etmək istəyirəm ki, Azərbaycanda yeni ordenlər və medallar təsis ediləcək. Məhz vətən müharibəsində fərqlənmiş hərbçilərə və mülki şəxslərə bu orden və medallar veriləcək. Bu orden medalların adlarını da mən təklif eləmişəm. Hesab edirəm ki, bu adlar da sizin xoşunuza, Azərbaycan xalqının xoşuna gələcək. Göstəriş vermişəm ki, düşmənin hərbi texnikası, qənimət kimi götürülmüş hərbi texnikası Bakıya gətirilsin. Tapşırmışam ki, yer seçilsin. O texnikanı biz nümayiş etdirəcəyik. Bütün Azərbaycan xalqı gedib görəcək ki, nəyi biz əldə etmişik. İndi bəzi məhv edilmiş texnika elə vəziyyətdədir ki, onu gətirmək mümkündür. Amma bu məlumatı mən ardıcıl şəkildə xalqımıza təqdim edirdim. Nə qədər düşmənin texnikasını biz məhv etdik. Faktiki olaraq onların ordusunda texnika demək olar ki, qalmadı. Ordusu demək olar ki, yoxdur. Özləri də bunu etiraf ediblər. Özləri də etiraf edirlər ki, Azərbaycan onlara qalib gəldi. Yəni, bu qənimət kimi götürülmüş hərbi texnikanı da nümayiş etdirəcəyik. Planlarım çoxdur. İnşallah hamısını icra edəcəyik. Hamısını icra edəcəyik. Bu tarixi qələbəmizi hüquq müstəvidə, siyasi müstəvidə daha da möhkəmləndirəcəyik. Və ondan sonra rahat yaşayacaqlar vətəndaşlarımız, öz doğma torpağına qayıdacaqlar. Azərbaycan yeni bir dövrə qədəm qoyacaq sizin sayənizdə. Ona görə gəlmişəm bugün, müharibə başa çatandan sonra dərhal gəlmişəm ki, sizə öz hörmətimi ifadə edim. Sizin valideynlərinizə öz təşəkkürümü bildirin ki, dövlət üçün belə qəhrəman övladlar yetişdiriblər. Sizə öz təşəkkürümü bildirim, sizi təbrik edim şəxsən. Mənim birinci təbrik etdiyim insanlar sizsiniz və sizin simanızda bütün bizim qəhrəman döyüşçülərimizdir. Və deyim ki, mən hər zaman sizinlə bir yerdə olacağım. Mənə arxalana bilərsiniz, gələcək həyatda da daim mənim nəzarətim altında olacaq bizim qəhrəman döyüşçülərimiz. Bir daha sizi təbrik edirəm. Tezliklə sağalın, adi həyata qayıdın. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarabağ başından ucadı versiniz. Maskaları çıxardın, xayiş edin. Çıxardın, havada olar. Sizin yüzünüzü görsünlər, bizim vətəndaşlar da sizi görsünlər. Uşaqları da yaxşı çəkin, elə. Mən başlayacağım, rəstkarım, maliyyəcəm olur. Hərbi xidmətimi ehtiyatda olan zaman kimi başa vurmuş kimi ehtiyata bıraxmışdım. Sizin əmrinizlə üç məsəfəvərliyə ilə olanda mən də hərbi xidmətə yenidən qayıtdım və ordu sıralarına düşmənlə mübarizədə özünün istiqamətində, hüzurlarının istiqamətində vuruşduq və orada da yaralandım. Çox fəxarət hissi keçirdirəm ki, mən döyüş yoldaşlarım mənim misiyamı yanlış qoymadılar, qələbə çaldım. Və yaralanan sonra müalicə aldığım xəstəxanada sizin işğaldan azad olmaqla bağlı etdiyiniz çıxışlar, torpaqlarımız etdiyiniz çıxışlarla böyük sərbəsizlə gözləyirdik və o çıxışların içində bizim üçün əhəmiyyət kəsb edən çıxışlardan biri də mədəniyyətimizin 5 yılı olan Şuşa şəhərinin, Azərbaycan mədəniyyətinin 5 yılı olan Şuşa şəhərində üsrəli bayrağın dalğalanması xəbərini eşitmək arzusu idi. Onu da siz bizə nəsib edədiniz. Onun görə üstün təşəkkürünü bildirəm sizə. Və siz ötən çıxışınızda, daha doğrusu son çıxışında qaldığı müraciətdə siz dediniz ki, biz dəmir yumruq olaraq düşmənə qalib gəldik. Mən bunu belə bir xarakterizlərdim ki, bu dəmir yumruq həm xalqımızın birliyi, xalqımızın vəhdəti, ordumuzun gücü və xüsusilə qeyd eləmək istəyirəm ki, xalqın sizə olan böyük inamıdır. Yəni xalqın içində olaraq bunları deyirəm, xalqın sizə olan böyük inamıdır, bu qələbənin təmin elədi və biz o yumruqla düşmənə əzdik. Düşmənə əzdik.
sonsuz təşəkkürümüzü bildiririk sizə bu qələbəni, bu sevinci, bu qalibəti bizə yetər dediğiniz üçün və fürsətdən istifadə edib qələbəyə görə sizi təbrik edirəm və mühəmmətləri sizi təbrik edirəm. Çox sağ ol, çox sağ ol. Biz bu qələbəni çoxdan gözləyirdik. Bizim xalqımız bu qələbəyə layiqdir. Bizim xalq qalib xalq. Sağ olun, sağ olun. Harada yazan, kəfəsi boğuşan. Boğuşan bizim qələbəyə. Sağ olun. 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 Sağ olun.